Şuşaya ilk dəfə qədəm bastım. Bax, bu gördüyünüz məkan doğulub boya-başa çatdığım yerdir. Burada vaxtilə 5 mərtəbəli bina yerləşirdi. O 5 mərtəbəli binanın 4-cü mərtəbəsində bizim evimiz var idi. Artıq yoxdur. Amma mən o binanı xatırlayıram ki, 14 yaşımda tərk etmişdim. Gördüyünüz məhəllədə mən ilk sevginin nə olduğunu bilmişəm. Sonra o tərəfdə pionerlər evi var idi ki, biz orada musiqi təhsili alırdıq. Sonra orada rəqs dərnəyinə gedirdik. Bax, bu məhəllədən biraz aşağıda bizim şəhər kitabxanalarından biri olmuşdu. Gəlirdik, kitabxananın önündə gəzinti keçirdik. Orada oturub dincəlirdik çəmənlikdə. Qırpbuğum topluyurduq. Bilirsiniz ki, qırpbuğum səbzəsi bizim Şuşa tərəfdə ən çox yayılmış və onun çox gözəl plovu olurdu. Plovlar içində biz onu şah plov adlandırırdıq. Mənim yadımdadır ki, ilk dəfə mən Şuşada Sevgili Canan əsərini ifa etmişdim. 10 və yaxud 9 yaşım olardı. Atam məni Şuşadakı Üzeyir bəyin ev muzeyinə aparmışdı. Və mən orada eksponatlara baxandan sonra məndə bir his oyandı və mən atamın qulağına pıçıldadım ki, oxumaq istəyirəm. Üstün gözəl ayətləri Sevgili Canan. Və atam çox təəccüblü halda mənə dedi ki, nə oxuyacaqsan? Dedim ki, Sevgili Canan. Və eksponatlara baxmağa gələn qonaqlar təəccüblə mənə tamaşa etməyə başladılar. Mən büstün yanında durub Sevgili Canan əsərini ifa etdim. Uşaq səsi ilə təbii ki. Mən onda hətta öz səsimi də özüm ilk dəfə eşidirdim. Ağlıma belə gəlməzdi ki, yenidən Şuşaya qayıdacağım və artıq yetkin bir musiqiçi kimi Şuşada səhniyə çıxacağım. 2020-ci ilin dekabr ayının 26-sında biz bura gəldik və ilk çıxışım Cıdır düzündə. Təsəvvür edirsiniz, bu nə böyük emosiyalar, nə böyük hisslər mənə bəxş etmişdi. Hələ havasında barıt qoxusu hiss olunurdu. Belə bir ortamda biz səhnəyə çıxdıq və həyatımın ən əlamətdar günü hesab etsəm, yanılmaram. Atamın həyatının ən gözəl günlərinin keçdiyi Cıdır düzünə yollandıq və bir yerdə Cıdır düzünün əsrarəngiz gözəlliyinə tamaşa etdik. Şuşa mənim üçün mənəviyyatımızın şəhəridir, bizim ruhumuzun şəhəridir. Mənim şəxsən ruhum həmişə Şuşada olub. Bizim ömrümüzdən 30 il keçməsinə baxmayaraq biz yenə də o günlərə qayıda bildik. Şükür bu günlər və Allah bizə güc versin ki, bundan sonra da Şuşanı quraq, yaradaq və bütün dünyanın nəzər diqqətini bir daha Şuşaya cəlb eləyək və onlar görsünlər ki, bizim xalqın nə qədim kökləri var.